Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Aparıcı Elciz Əkbər həyat yoldaşı və övladı barədə açıqlama verib. O bildirib ki, ailəsini efirə çıxarmağı xoşlanmır. Aparıcı müsahibəsində həmçinin Xoşqədəm Hidayət qızı ilə münasibətlərindən də danışıb. Milli Az MTV-nin hazırladığı reportajı təqdim edir. Buyurub baxa bilərsiniz.